Ölkə ərazisində hava şəraitinin qeyri-sabit keçməsi ilə əlaqədar Azərişıq Açıq Səhmdar Cəmiyyəti gücləndirilmiş iş rejiminə keçib. Qeyri-sabit hava şəraiti ilə əlaqədar baş verə biləcək hər hansı qəzanı aradan qaldırmaq üçün qurumun əməkdaşları növbəçilik sistemi üzrə fəaliyyət göstərəcək. Bakı şəhər və regionlarda gücləndirilmiş iş və növbətçilik sistemi təşkil olunub. Həmçinin ərazilərə əlavə mal, material və maşın mexanizmlərin cəlb edilməsi ilə bağlı tapşırıq verilib. Qurum istehlakçılara müraciət edərək bildirir ki, elektrik enerji təchizatı ilə əlaqədar qarşılaşdıqları hər hansı problemlə bağlı 24 saat fəaliyyət göstərən və bütün ölkəni əhatə edən 199 çağrı mərkəzi ilə əlaqə saxlasınlar.